Bəzən yaranma şəraiti və ya səbəbini bilmədiyimiz üçün bizə qəribə gələn yer adları əslində özündə müəyyən bir məna və tarix daşıyır. Toponimlər adətən yerli xalqın tarixi, adət, ənənəsi yerləşdiyi reliefə görə əsrlərin süzgəcindən keçib gəlir. Odur ki, mütəxəssislər onların necə gəldi dəyişdirilməsini doğru saymır. Zaqatala'dakı Muxax çayının adının dəyişdirildiyi kimi. 1999-cu ildə tərtib olunmuş Azərbaycan toponimləri ensiklopedik lüğət kitabının 373-cü səhifəsində Zaqatala rayonu Muxax kəndi Muxax çayının sahilində dağətəyi ərazidə yerləşdiyi göstərilir. 130 minə yaxın sakin olan Zaqatala rayon ərazisindən 7 çay axır. Əsas çaylar Qanıq çay hövzəsinə aid olan Katex, Tala, Muxaxdır. Uzunluğu 56 kilometr olan Muxax rayon ərazisindən axan ikinci ən uzun çaydır. Adını isə rayonun ən böyük kəndlərindən olan 10 minə yaxın sakinin yaşadığı Muxax kəndindən alıb. Bir neçə il əvvəl Muxax çayı lövhəsi Böyük çay adı ilə əvəzlənib. Bu isə yerli sakinləri narahat edir. İndi onlar çayın əvvəlki adının bərpasını istəyir. Bunu hər yerdə adını təhrif olunub Böyük çay yazırlar. Muxax çayı rəsmi sənədlərdə heç yerdə dəyişilməyib. Zaqatala Qax yolunda, Zaqatala Şəki yolunda hər yer bir yerdə Böyük çay yazılır, bir yerdə Layı çay. Ensiklopediya və toponim kitablarında da çayın adı Muxax kimi göstərilir. Adın yol ayrıcılarında yanlış yazılması ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdik. Bildirildi ki, hər hansı ərazidə müəyyən təmir bərpa işi aparılarkən ad lövhələrinin vurulması təsdiqlənmiş siyahı əsasında həyata keçirilir. Hər hansı bir ərazidə adlarda dəyişiklik edilməsi zərurəti varsa, bununla bağlı olaraq vətəndaşlar agentliyimizə müraciət etsinlər, araşdırma aparılacaq və əgər qeyd olunan məsələ öz təsdiqini taparsa, təbii ki, ərazidə müvafiq məlumat verici lövhənin dəyişdirilməsi istiqamətində zəruri tədbirlər görüləcək. Qeyd edək ki, ölkə ərazisində hər hansı toponimin dəyişdirilməsi üçün Milli Məclisin müvafiq qərarı olmalıdır. Parlamentin Toponomiya Komissiyasının üzvü Sabir Rüstəmxanlı deyir ki, qanunverici orqan belə bir dəyişikliyi müzakirə etməyib. Üstəlik, tarixi köklərə malik olan Muxax toponiminin dəyişdirilməsinə heç bir zərurət yoxdur. Mən olduğum müddətdə belə bir təklif gəlməyib ki, Muxax çayının adı dəyişdirilsin. Niyə dəyişdirilməlidir? O, böyük çay deyil, özləndə bir çaydır, daha adı çaydır. Niyə görə onu böyük çadı verilməlidir? Məntiqsiz bir şeydir. Muxaxın özü nəfis qədim bir sözdür. Görünən odur ki, Muxax çayın adının böyük çay kimi dəyişdirilməsi kimisə qanunsuz müdaxiləsinin nəticəsidir. Ümid edirik ki, müvafiq qurumlar məsələ ilə bağlı lazımi tədbir görəcək. Hacı Ömər İsayev, Saidət Hacıyeva, İlkin Mirzəyev, Şəlalə Qaşırınova, ATV Xəbər, Zaqatala.